Nəyisə basdırmaq, nələrisə inkar eləmək, altını islatmaq, hissizləşmək, hər şeyi məntiq olaraq açıqlamağa çalışmaq və s. və s. Bunlar mən beləyəm, təbiətim belədir deyib bir növ sahibləndiyimiz, xarakterimiz hesab elədiyimiz şeylərdir. Amma əslində bunlar bizim psixologiyamızın özünü qoruma mexanizmləridir. Yəni biz bu hərəkətlərlə özümüzü qorumağa çalışırıq. Nə deməkdir bu özünü qorumaq görəsən? Biz istər yetişkin biz olaraq, istər uşaq biz olaraq müəyyən stres bizi diskomfortda hissələtdirəcək hadisələrlə qarşılaşırıq. Yəni, xarici dünyada bir şeylər baş verir. Və xarici dünyada baş verən bu şeylər bizdə müəyyən düşüncələrə və aydın məsələdir ki, düşüncələrdən yola çıxaraq da duyğulara səbəb olur. Bəzən olur ki, bu duyğular, bu düşüncələr bizə çox ağır gəlir. Yəni, xarici dünyada baş verən bir şeylərin bizdə yaratdığı təsirin biz öz daxili dünyamızda daşıya bilmirik. O qədər ağır gəlir ki, bizim psixologiyamız bunu qəbul eləmir. Eləmədiyi zamanda əslində stres dediyimiz faktor yaranmağa başlayır. Yəni, mən hər nədirsə qarşımdakı, hər nədirsə başıma gələn, hər nədirsə məruz qaldığım bundan baş eləyə bilmirəm. Baş eləyə bilmədiyimizi anladığımızda isə əslində istər şuurlu, istərsə şuur altı olaraq biz buna bir reaksiya veririk, özümüzü qorumağa çalışırıq. Necə eləyirik bunu? Videonun başında saydığım hərəkətlər var, sənin bəlkə xarakterin hesab elədiyin, təbiətin bir parçası hesab elədiyin hərəkətlər. Bax, onlarla eləyirik. Ya şuurlu şəkildə başımıza gələn stresli hallarla baş eləyə bilirik və yaxud da bunu çox zaman özümüzün də xəbərimiz olmadan şuuraltı şəkildə eləməyə çalışırıq. Yəni, özümüzü qoruyuruq, amma heç özümüzün də xəbərimiz yoxdur ki, özümüzü qoruyuruq. Özümüzün də xəbərimiz yoxdur ki, başımıza gələn hər nədirsə bizə ağır gəlib, ona görə də biz bu reaksiyanı veririk. Bunu əslində özünü aktiv şəkildə qoruma və passiv şəkildə qoruma olaraq da düşünə bilərsən. Məsələn, uşaqlarda şuur tam oturmur, tam inkişaf eləməyib və onlar demək olar ki, özlərini həmişə şuur altı olaraq qoruyurlar. Çoxlu özümüzü qoruma metodlarımız var uşaq olaraq, şuur altımızın əslində psixologiyamızı qoruduğu metodlar var. Yenə deyirəm, bizim xəbərimiz olmadan, fərqindəliyimiz olmadan olunan hərəkətlərdir bunlar. Bir də bizim bir növ kontrol eləyə bildiyimiz, bizim bunu istədiyimiz, şuurlu şəkildə seçdiyimiz qoruma yöntəmlərimiz var. Şey kimi düşünə bilərsən, məsələn, əgər bir uşaq altını isladırsa, əslində bu bir eyni zamanda da fiziki problem yoxdursa, bir qorumadır psixoloji olaraq, qoruma reaksiyasıdır. Niyə? Çünki uşaq güvənli hiss elədiyi vaxt nədirsə, uşaq vaxtı lap ora qayıtmağa çalışır. Amma şuurlu şəkildə seçdiyimiz özünü qorumada nə baş verir? Bu daha çox yetişkinlərə, yəni şuurun oturduğu, bizim bir növ anlayıb, qərar qəbul eləyə biləcəyimiz yaşlarımızda olur artıq. Biz bir şeylərlə üzləşirik və aktiv olaraq özümüzü qoruyuruq. Məsələn, imtahanlarımız çətindir və gedirik 30 dəqiqə, gəzirik təbiətdə və təbiətdə gəzmək bizə yaxşı təsir eləyir. Bu şəkildə baş eləyirik. Bax, özünü qoruma mexanizmi əslində bizim bir növ xarici dünyada baş verə biləcəklərə qarşı özümüzü qoruya bilmək şəklimizdir. Yəni baş eləmək şəklimizdir və dediyim kimi bəzən olur ki, bunu şuurlu şəkildə eləyirik və çox hallarda isə bunu şuuraltı şəkildə eləyə bilirik. Bunlardan bəziləri haqqında danışmaq istəyirəm. Məsələn, basdırmaq. Həmişə bunu danışırıq. Yadında lap əvvəllər, hətta mən bu kanalı 2016-da açmışdım. 2014-15 hətta mən deyərdim. Şeylər var idi, psixoloqlar, koçlar, daha çox bu meyildə idi. Təkcə Azərbaycanda yox, demək olar ki, hətta mən dünyada nəzərdə tuturam bunu. Ancaq pozitiv düşün, neqativə baxma, əgər sən neqativə baxsan, bütün həyatın neqativ olmağa başlayacaq. Belə bir düşüncələr gəzirdi. Bax, bu əslində basdırmaqdır. Sonra bunun üzərinə danışdıq, bunun üzərinə işlədik. Hətta təkcə Azərbaycanda yox, digər yerlərdə də xalçanın altında süpürülənlər gün üzünə çıxmağa başladı və bu səfər də hamı şey dedi. Xalçanın altına süpürdükləri və bax. Hətta mənim bir çıxışım var idi, xalçanın altına süpürülənlər adında, səhv eləmirəmsə adı da belə idi. Və dediyimiz şey də buydu. Bax, bu şəkildə baş eləyirsən, basdırırsan, çünki sənə çətin gəlir. Aydın məsələdir yəni, basdırmağa bu səbəbdən ehtiyac duyursan, amma basdırdıqların ordadır, içəri getmirlər, sənlə bərabər irəliyirlər. Bilirsən, şuuraltı şəkildə özümüzü qorumağın bir növ yan təsiri, pis tərəfi də əslində budur. Yəni, negativ tərəfi budur deyərdim. Biz nə ilə isə baş eləməyə çalışanda və bunu şuuraltı şəkildə, yəni bir növ bilinc olmadan eləyəndə bilirsən nə baş verir? Yəni o oradan getmir. O orada neqativ olaraq qalmağa davam eləyir. Qoruma mexanizmi də əslində budur. Sən ordasan, mən burdayam, mən hazırda səni daşıya bilmirəm, amma güclənəcəm bəlkə ya da elə bir yerə gələcəm ki, səni daşıya biləcəm. Yəni mənə biraz vaxt ver, vaxt qazanmaq. Bir növ vaxt qazanmağa ehtiyacım var, adaptasiya eləməyə ehtiyacım var. Bax, budur əslində. Yəni o ordadır, sən burdasan, sən sadəcə müəyyən müddət onunla bir növ
təhsilə götürürsən. Məhz bu səbəbdən qorunma mexanizmləri bir müddət yaxşıdır. Bir müddətdən sonra qorunma mexanizmləri hələ də varsa, hələ də işin görürsə, hələ də davam edirsə, söhbət hətta illərdən gedə bilir. Bu səfər səndə müəyyən psixoloji vəziyyətlər də yarana bilər. Hətta psixoloji vəziyyətlər zaman keçdikcə psixoloji pozuntulara çevrilə bilər. Yəni şüuraltı olaraq özünü qorunma mexanizmləri uzun müddət davam elədiyi zaman belə bir təsirləri olur. Bu səbəbdən şüuraltı olaraq özünü qorunma mexanizmləri sadəcə müəyyən müddət üçündür. Baş eləyə biləcəyimiz yerə gələnə qədər üçün nəzərə tutulub. Amma təbii ki, biz çox hallarda nə edirik? Bir çox hallarda özümüzə baxmaq istəmirik, yaralarımıza baxmaq istəmirik. Çətindir, çünki dəstək almaq istəmirik və kənarda qalırıq. Bu səfər də daha çox batmağa başlayırıq. Çünki bir vaxtlar bizi qoruyan müdafiə mexanizmləri artıq bu səfər bir növ düşmənimiz olmağa başlayırlar. Yəni artıq məsələ başımıza gələn, nə vaxtsa başımıza gələn, nə vaxtsa məruz qaldığımız məsələ xarici dünyada, bir növ xarici dünyada olmaqdan çəkilir və daxilimizə çevrilir. Daxildə bir növ bu səfərdə savaş başlayır. Bastırmaq da bunlardan biridir. Bəzən biz bastırmağı şüuraltı şəkildə eləyirik, görməməyə çalışırıq və bunu bilmədən eləyirik. Görmürük sadəcə. Bəzən də olur ki, biz bastırmağı şüurlu şəkildə seçirik. Məsələn, şey deyirik, pozitivə fokuslan, neqativə baxma. Bax, bu bastırmağın əslində şüurlu şəkildə olunmuş, amma şüurlu şəkildə özü müdafiəyə aid olmayan hissəsidir. Bu bastırma harda üzə çıxır? Yuxularımıza diqqət eləyin. Dil sürüşmələrimizə diqqət eləyin. Dediklərimiz, yuxuda gördüklərimiz, yuxuda hiss elədiklərimiz əslində. Gördüklərimiz ayrıdır, amma gördüklərimiz əsasında hiss elədiklərimiz bir növ nəyi bastırmışsa o bastırılanı ortaya qoymaq şəklimizdir. Bu səbəbdən görürsən mən nəyi bastırmışam deyə sual verirsənsə, adətən bu ikisinə baxmağı tövsiyə eləyərəm sənə. Dil sürüşmələrinə bax və yuxuda adətən necə hiss eləyirsən, bir də bura bax. Bu bizim bir baş eləmə şəklimizdir məsələn. Növbəti baş eləmə şəklimiz ən çox geniş yayılanlardan inkar eləməkdir. Yəni, yox, o elə deyil ki, demək, tutaq ki, sən birini sevirsən, amma o səni sevmir və sən, yox, elə deyil, o da məni sevir. Və yaxud da sən kimisə itirirsən və buna inanmağın çox çətin olur. Sanki itirməmisən, sanki hər an gələcək kimi davranırsan. İstər fiziki itirməkdə, istər emosional itirməklərdən söhbət gedir, yəni ayrılıqlardan. Müxtəlif hallar üçün bu keçərlidir. Yəni, inkar eləmək konkret olaraq, yox, bu baş vermir və yaxud da verə bilməz. Yəni, mən hələ ki o yerdə deyiləm, bunu qəbul eləyə bilmərəm. Bax, budur. İnkar eləyirsən. Ən geniş yayılmış digər özünü qoruma mexanizmi də özündə hiss elədiyini başqasına proyeksiya eləməkdir. Burada sadəcə hisslər əslində mən deməzdim. Düşüncələrində ola bilər, inanclarında ola bilər. Məsələn, sən özün haqqında düşünürsən ki, bir yerlərdə tutaq ki, özün haqqında hiss eləmirsən ki, səndə məsələn deyirəm, eqoistlik var. Biraz eqoistlik var tutaq ki. Amma bunu özündə hiss eləməyə o qədər icazə vermirsən ki, burada malı məlilər var tutaq ki, mən görsəm ki, mən eqoistəm, yəni mən pis insan olacağam, cəmiyyət məni qəbul eləməyəcək, mən özümü qəbul eləməyəcəm, yox bunu özümdə sahiblənə bilmərəm, yəni görə bilmərəm ki, məndə belə bir şey var və başqasına proyeksiya edirəm. Tutaq ki, deyirəm ki, filan kəsə çox eqoistdir və yaxud da sən çox pul xərcləyirsən, amma bunu özünə etiraf eləmək istəmirsən, çünki çox pul xərcləmək demək, tutaq ki, sənin zehnində ağılsız bir hərəkətdir. O mənada ki, əgər sən özünü bir yerə gətirmək istəyirsənsə maddi cəhətdən və eyni zamanda çox pul xərcləyirsənsə, bu sənin üçün heç də ağıllı hərəkət deyil. Nəticə olaraq bunu özündə görmək istəmədiyində bunu başqasına yönləndirirsən, çox pul xərcləyir deyirsən məsələn. Başqalarına baxanda nəyi görürsən? Xüsusən qıcıq mənasında. Nəyə qıcıq olursan? Bax, bu sənin görmək istəmədiklərin, inanclar, düşüncələr, hisslər. Bunlar çox güman ki, sənlə bağlıdır. Sənin özündə sahiblənə bilmədiyin şeylərdir bunlar. Və niyə özümüzə sahiblənə bilmirik? Çünki bizdə var olan hər nədirsə, onun haqqında ikinci bir düşüncəmiz olur. İçselləşdirdiyimiz düşüncələr, cəmiyyətin bizə yönləndirdiyi, ailəmizin bizə yönləndirdiyi. O malı məlilər də əslində bu. Yəni, sən çox pul xərcləyirsənsə, bu yaxşı hərəkət deyil. Yəni, sən çox pul xərcləməməlisən. Digər malı məlilərinə bax, yəni, nə kimi malı məlilərin var? Bax, o malı məlilərinə bax, hətta istəsən bunu yaza bilərsən və sən sonra öz zehninə bax və görəcəksən ki, özünə icazə vermədiyin və özündən atdığın, çünki o malı məliyə görə o səndə ola bilməz, olmamalıdır, təhlükəli də olması və yaxud da bu səni pis insan eləyir, həmin o ikinci səsə görə. Sən özündən atdıqlarına bax, gör. Yəni, başqalarına nəyi proyeksiya eləyirsən, başqaları haqqında nə düşünürsən, yəni, xüsusən nəyə qıcıq olursan, bunları yaza bilərsən və özündə bax, gör, niyə, yəni, sənin üçün tutaq ki, kimisə çox pul xərcləməyi olmaz və sən o malı məlli olan cümləni zehnində görə biləcəksən, çünki ağıllı insanlar çox pul xərcləməməlidirlər. Belə bir şey görəcəksən, bax, bu da sənin əslində özünü qoruma yollarından biridir. Mənim terapiyada ən çox gördüyüm özünü qoruma üsullarından biri hər şeyi məntiq halına gətirməkdir. Niyələri tapmaq, niyə belədir, nədən yaranıb və bunu hiss olaraq deyil də, tam olaraq
olaraq məntiq olaraq bir növ hiss eləmək. Hisslərlə məntiq çox fərqli yerlərdədir, yox. Amma bu özünü qoruma üsulunda nə baş verir? Biz hisslərimizi məntiqimiz üzərindən izah eləməyə çalışırıq. Yəni sanki hissi hiss eləmirik də məntiq olaraq orada var oluruq. Bunu başqa cür bilirsən necə ifadə eləyə bilərəm? Zehin və bədən olaraq eyni yerdə var ola bilməməkdir bu. Bax, hisslər bədənlə bağlıdır. Hissləri bədəndə hiss eləyirsən. Düşüncə başla bağlı, düşüncələr başda olur. Sən əgər düşüncə olaraq və hiss olaraq bir yerdə ola bilmirsənsə, yəni ya tamamilə hissizləşmə vəziyyəti olur, bunun özü də bir özü müdafiə üsuludur, özünü qoruma üsuludur və ya xud da hissləri məntiq üzərindən bir növ idarə eləməyə, ifadə eləməyə çalışırsansa, bax bu da bunun özü də bir özünü qoruma üsuludur və adı üstündə hər şeyi məntiqləşdirmədir. Yəqin ki bu sözü eşitmisən. Mən hər şeyin fərqindəyəm, amma heç nə dəyişmir. Yəni məntiq olaraq bilirsən, amma bədən olaraq, hiss olaraq orada deyilsən və məntiq olaraq bilmək, hiss olaraq özü və hiss eləməyə icazə verməməkdir. Yəni mən hiss olaraq bu düşüncələri, bu duyğuları daşıya bilmirəm. Bu dəqiqə daşıya bilmirəm. Zehin olaraq daşıya bilərəm, amma bədən olaraq, hiss olaraq daşıya bilmirəm. Hələ ikisini eyni anda, yəni həm düşüncəni, həm hissi daşıya bilmərəm. Uzaq tut məndən. Demək şəklində bu əslində və çox da başa düşüləndir. Çünki həqiqətən o duyğuları, o düşüncələri daşımaq sənə gör nə qədər ağırdır ki, gör nə qədər çətindir ki, bədən və zehin olaraq eyni anda, eyni yerdə var olmaq mümkün olmur. Hissizləşmək də bunun digər bir üzüdür. Yəni ümumiyyətlə heç nə hiss eləmirəm, ümumiyyətlə hisslərdən tamamilə kənaram. Bunun haqqında bir reel hazırlamışam. Instagram kanalımı burada yerləşdirirəm. Keçib baxa bilərsən həmin reela. Daha bir çox özünü qoruma mexanizmləri var. Əslində ən geniş yayılmışları paylaşdım. Bu özünü qoruma üsullarından biri var ki, biz bunu sənlə illərdir danışırıq. İllərdir. Və bu da bilirsən hansıdır? Tərəflər. Bəli, tərəflər bizim özümüzü qorumağımız üçün olan mexanizmadır. Bu mexanizmanı sənə bir çox videolarımda izah eləmişəm. Tərəflərlə bağlı playlistdə hətta bura bir yerlərə yerləşdirirəm. Keçid eləyib izləyə bilərsən. Tərəflər nədir? Necə yaranır? Biz özümüzü necə qoruyuruq? Buna psixologiyada bölünmə deyirik biz. Yəni, hazırda var olan vəziyyət o qədər çətin gəlir ki mənə. Mən bu vəziyyətlə, yəni bu vəziyyəti sanki yaşayan ya da bu vəziyyətə məruz qalan mən deyilənmiş kimi sanki özümdən aralanıram, bölünürəm yəni. Sanki o vəziyyəti yaşayan başqa biridir, mən deyiləm. Və bu bölünmə o qədər çətindir ki, yəni sənin nə qədər çox bölünmə varsa, bu ondan xəbər verir ki, vəziyyət o qədər ağırdır. Mənim çox maraqlandığım bir növ karyeramı, diqqətimi verdiyim bir mövzudur bu tərəflər. Uzun illərdir, 2016-dan belədir hətta. Həmişə tərəflərlə maraqlanıram, həmişə tərəflər üzərinə işləyirəm. Təbii ki, terapiyada sadəcə tərəflərlə işləmirəm, amma tərəflər mənim marağımın böyük bir hissəsini əhatə eləyir. Hətta Gözəl Həyatlar Komünitisində may ayında sırf yəni tərəflərdən danışacağıq. Bir çox ilimi tərəflərə vermiş adam olaraq, yəni sizlə bunu YouTube-da dəfələrlə paylaşıram, həmişə paylaşıram, nəyisə tərəflər üzərindən izah eləyirəm. Hətta tərəflərə aid özümlə görüşürəm, yönləndirməm var. Yəni bir növ o tərəflərlə işləyə bilmək üçün, o tərəflərdə bölünmələr olur, o bölünmələri bütünləşdirmək üçün. Tərəflər üzərinə əməli başlı işləmişəm illər ərzində və Gözəl Həyatlarda dediyim ki, may ayı ərzində sırf tərəflərdən danışacağıq və may ayı ərzində kim tərəflər mövzusuna qoşulursa Gözəl Həyatlarda onlara özümdən görüşürəm yönləndirməsini də hədiyyə eləyəcəm. Çünki tərəflər demək, bölünmək deməkdir. Özümdən görüşürəm yönləndirməsi də bir çalışmadır, adı üstündə yönləndirmədir, tərəfləri bütünləşdirə bilmək üçün. Çünki nə qədər bütün biz, o qədər çox sağlam biz mənasına gəlir. Burada bir şey də qeyd eləmək istəyirəm. Bu müdafiə mexanizmları istir tərəflər olsun, istir nəyisə basdırmaq olsun, istir nəyisə proyeksiya eləmək olsun. Və yaxud da şey var məsələn, birinə qəzəblisən, amma qəzəbi ondan çıxmırsan, gedirsən başqa bir şeydən çıxırsan. Bu var məsələn. Bütün bunlar heç biri ayrı-ayrılıqda işləmirlər. Yəni bir dənə özlü müdafiə mexanizması var və sadəcə onu mənimsəyirik belə deyil. Adətən bu müdafiə mexanizmləri kombinasiya halında işləyirlər. Yəni tərəflər varsa basdırmaq var məsələn və yaxud da inkar varsa eyni zamanda proyeksiya var. Burdan yola çıxaraq da iki müdafiə mexanizmi var. Mən bunu uşaq və valideynlər arasında çox görürəm. Yəni bu bir əməli başlı bir dinamika olur uşaq və valideyn arasında. Valideyn də özünü qorumağa çalışır, uşaq da özünü qorumağa çalışır. Bax bunun haqqında gələn video danışacağam. Gələn həftə burada ol. Çox maraqlı bir dinamikadan danışacağıq sənlə. Bundan əlavə may ayı ərzində nəinki Gözəl Həyatlarda tərəflərdən danışırıq, amma YouTube-da da bu müdafiə mexanizmlərindən çox geniş danışacağıq. Məsələn, altını islatmaq onlardan biridir. Ayrıca bir video hazırlamağı düşünürəm. Eyni zamanda verdiyin reaksiyanı dəyişdirmək. Bunun
haqqında da ayrıca video eləməyi düşünürəm. Yəni may ayı ərzində həm burada YouTube-da müdafiə mexanizmləri haqqında danışacağıq və açacağıq bunu. Eyni zamanda gözəl həyatlarda bir müdafiə mexanizmi olan tərəfləri incə-incə işləyəcəyik. Hələlik isə sənə müdafiə mexanizmləri haqqında danışmaq istədiklərim sadəcə bunlar idi. Bu səbəbdən də YouTube-da sınonsuz da bu videoları burada mütləq şəkildə izlə, sənə çox şey qatacağından əminəm. Hətta həyatını dönüşdürə biləcəyindən əmin olduğum videolardır bunlar, digər bütün videolarım kimi ki, sizdən aldığım geri dönüşlərdə də bunu çox qəşəng görə bilirəm və eyni zamanda gözəl həyatlara qoşulmaq istəyirsənsə, burada yerləşdirdiyim nömrədən gözəl həyatlara qoşula bilərsən. Mənim isə danışacaqlarım bunlar idi bugünlük. Əgər hər hansı sualın varsa, onu da şərh bölməsində gözləyəcəm. Çünki niyə? Həmin sualları, həmin şərhləri oxuyuram. Hər birini ayrı-ayrılıqda oxuyuram və harda sualıma cavab verə bilmirsənsə, o yerlərin qeyd eləməyin kifayətdir ki, mən videolarımda həmin yerlərə daha detallı toxuna bilim. Belə biz və yaxşı vaxt, gələn videolarda görüşərik.